Özünü aristokrat ağlı şəxs kimi göstərməyə çalışan Prezident Armen Sarkisyanın RBK kanalına müsahibəsi Ermənistanda bir mənalı qarşılanmayıb. Qeyd edilir ki, Qarabağla bağlı vəziyyətin bu həddə çatmasında Armenin də günahı az deyil. Məsələ ondadır ki, Armen Sarkisyan 2018-ci ilin martında parlament tərəfindən prezident seçilib. Qeyd edək ki, 2015-ci ildə qəbul edilmiş yeni konstitusiyaya əsasən Ermənistan 2018-ci ilin apreldən etibarən parlament idarə üsuluna keçib. Həmin dövrdən sonra Ermənistanda baş verənlərə və Qarabağ məğlubiyyətinə görə Armen Sarkisyan da məsuliyyət daşıyır. Ancaq o elə danışır ki, güya bütün bunlara görə günahkar deyil. Onun bu cür mövqe sərgiləməsi isə cəmiyyətdə və mətbuatda sərt tənqidlərə səbəb olub. Erməni mətbuatı yazır, niyə soruşmursunuz ki, bu fəlakətə görə birbaşa məsuliyyət daşıyanlardan və onun müəlliflərindən biri olan bu nəzakətli adam, bütün şeyhlərin və kralların dostu, sizin ürəklərinizin prezidenti, elitar turist və müftəxor prezident nə ilə məşğuldur? O vəzifə xatirinə hər kəsi və hər şeyi sataraq vəzifəni kişilikdən və vətəndən üstün tutdu. Budur əclaflığın bahalı kostyuma bürünmüş gerçək sifəti və ilk olaraq elə onun özündən başlamaq lazımdır. Göründüyü kimi Armen Sarkisyan özünü nə qədər ağıllı göstərməyə çalışsa da bu heç də bir mənalı qarşılanmır. Bu isə onu göstərir ki, baş verənlərə görə o heç də Paşinyandan az məsuliyyət daşımır. Söylənən fikirlərə münasibət bildirən millət vəkili politoloq Elman Nəsirov bildirib ki, doğrudan da Ermənistan prezidenti özünü elə aparır ki, sanki bu ölkədə baş verənlərdən xəbər yoxdur. Sanki Ermənistanın yaşadığı acı məğlubiyyətə görə o heç bir məsuliyyət daşımır. Armen Sarkisyanın bu günlərdə verdiyi müsahibə o qənaətə gəlməyə əsas verir ki, ya onun tutduğu vəzifədən xəbəri yoxdur, ya da ümumiyyətlə məsuliyyət hissini itirib. Ermənistanın üzləşdiyi məğlubiyyətə və bütün bunların baş verməsinə görə Armen Sarkisyan da məsuliyyət daşıyır. Səlahiyyətləri məhdud olsa da o bütün bu proseslərin içində olub. Çünki 4 ilə yaxındır ki, ölkə prezidentidir. Ancaq özünü elə aparır ki, güya bütün bunlara görə yalnız baş nazir məsuliyyət daşıyır. Erməni cəmiyyəti isə bütün bunların fərqində olduğuna görə onun səsləndirdiyi fikirləri icra hissi ilə qarşılayır. Belə ki, Paşinyan gün ərzində ard-arda özü-özünü təkzib edən bəyanatlar verirdi. Armen Sarkisyan isə gah Paşinyanın lehinə, gah da əleyhinə bəyanatlar verirdi. Bax, belə bir xaotik idarəçilik ölkədə mövcud idi. Ona görə də Armen Sarkisyanın yaxasını kənara çəkməyinin heç bir mənası yoxdur. Məhz Armen Sarkisyan Ermənistanın Azərbaycana yönəlik işğalçılıq siyasətini, Müdafiə naziri David Tanuyanın yeni ərazilər, yeni müharibə cəfəng fikirlərini dəstəkləyirdi. Adam müsahibəsində erməni diversantlara görə narahat olduğunu deyir. Bəs belə idisə, o zaman 10 noyabrdan sonra onların Azərbaycan ərazisinə sızmasına nəyə görə göz yumurdu? Bu baxımdan da hesab edirəm ki, o kimisə aldada bilməyəcək və bir gün o erməni ictimaiyyətinə hesabat verməli olacaq.